Amerika Birleşmiş Ştatları Azərbaycanı doğrudan dam itirmək istəyir. Bəzi ekspertlərə görə hər şey bir ildən sonra tamamilə dəyişəcək. Çünki respublikaçılar daha dəqiq Trump yenidən hakimiyyətə gələcək. Respublikaçılar isə demokratlardan daha yumuşaqdır. Amma buna hələ bir il var. Hələ ki Biden hakimiyyətdədir və yenidən seçilmək üçün erməni diasporunun dəstəyinə böyük ehtiyacı var. 2016-cı il martın 31-i, Vaşinqton. Azərbaycan prezidenti həmin vaxt Amerika Birləşmiş Ştatlarının vitse prezidenti olan Joe Biden'lə görüşmüşdü. Bu həmin Biden'di ki, 1992-ci ildə 907-ci düzəlişin qəbulunda böyük rol olub. Elə o vaxtdan içində bəslədiyi erməni sevgisi prezident olandan sonra daha çox üzə çıxdı. Azərbaycana Birləşmiş Ştatların birbaşa yardımını qadağan edən ədalətsiz düzəliş təkcə Azərbaycana zərbə vurmadı. Bu düzəlişin təsdiqindən sonra öz nağıllarına inanan Ermənistanın da necə deyərlər ayağı yer aldı. 2001-ci ildən indiyədək hər il Birləşmiş Ştatlar Konqresi 907-ci düzəlişin hüquqi qüvvəsini dayandırmaq qərarı alırdı. Lakin bu il rəsmi Vaşinqtonun qanunverici orqanı yenidən ermənipərəst simasına qayıtdı. Təhlilçilər düşünür ki, hələ müstəqilliyinə yeni qovuşduğu dövrdə Birləşmiş Ştatlardan heç bir yardım almadan ayaqda qalmağı bacaran Azərbaycan indi bu düzəliş qüvvəyə minərsə çox şey itirməyəcək. Lakin Vaşinqton Mərkəzi Asiyada əsas müttəfiqini itirə bilər. Bu gərginliyin əsas təşəbbüskarı Amerika Birleşmiş Ştatları'dı ve onun Devlet Departamenti, Kongresi ve Senatı'dı. Bugün ABŞ əgərləri Cənubi Qafqazda ve Mərkəzi Asiyada siyasetini həyata keçirtmək istəyirsə, o məcburdur Azərbaycanla bu ve diğer formada əməkdaşlıq etsin ve temasda olsun. Bu temasların ve əməkdaşlığın məhdudiyyəti ilk növbədə Amerika Birleşmiş Ştatlarının regional siyasətinə mənfi təsir göstərəcək. Vaşinqton unudur ki, Azərbaycan strateji tərəfdaşdır. ABŞ Əfqanistandakı proseslərdə iştirak etdiyi illərdə Azərbaycan qida, yanacaq, tikinti materiallarının təchizatında mühüm rol oynuyordu. Təbii ki, Azərbaycan enerji sahəsində tərəfdaşdır, dünyəvi dövlətdir və dini tolerantlığın mövcud olduğu ölkədir. Düşünürəm ki, Biden administrasiyası bunu başa düşür. Azərbaycanın Vaşinqton görüşünə qatılmamasını anlayır. Lakin təbii ki, günlərin bir günü Azərbaycan geri dönüş edə bilər. Mən ümumiyyətlə düşünmürəm ki, Azərbaycan və Ermənistana hər hansı vasitəçi lazımdır. İstər Avropa İttifaqı olsun, Rusiya olsun və yaxud Birləşmiş Ştatlar. Prezident İlham Əliyev və Başnazir Paşinyan bunu özləri etməyə müvəffəq olacaq. 30 ildə Azərbaycanlı qaçqın və məcburi köçkünləri görməzdən gələn Birləşmiş Ştatların yumuşaq gücü Beynəlxalq İnkişaf Agentliyi Hüseyid Xankəndindən könüllü gedən ermənilərə nədənsə böyük həssaslıqla yanaşır. Ermənistana səfəri zamanı Qarabağı tərk edən ermənilərlə görüşən Hüseyidin direktoru Samantha Power onlara hətta təşkilatın büdcəsindən 4 milyon dollar yardım da ayırıb. O bir neçə il öncə Rusya, erməni mənşəli Rusya ərdəri olan Ruben Vardagyan tərəfindən Aurora adlı bir mükafat almışdı. Onunla birgə maliyyə işləri mövcuddur. Və böyük ehtimalına Ruben Vardanyanın arşivlərində Samantha Power ilə də bağlı onun lobist məmur olaraq Ruben Vardanyan üçün lobist fəaliyyətləri də mövcuddur. Əgər Ağ Ev rəhbəri 907-ci düzəlişi təsdiqləyərsə, bu o deməkdir ki, ən azı yaxın 2 il ərzində Birləşmiş Ştatlar və Azərbaycan arasında soyuq küləklər əsəcək. Xüsusilə bu müddətdə hərbi sahədə əməkdaşlıq mövzusu bağlanacaq. Lakin bu o demək deyil ki, iki ölkə arasında münasibətlər bir dəfəlik kəsiləcək. Ekspertlərin fikrincə, Vaşinqton və Bakı əməkdaşlığı iki ölkənin də maraqları çərçivəsindədir və yenidən bərpa edilməlidir. Azərbaycan çox səliqəli şəkildə antiterror tədbirləri keçirərək öz ərazi bütövlüyünü bərpa etsə də, bu Amerika Birləşmiş Ştatlarında çox da məqbul qarşılanmadı. Çünki Vaşinqtonda daha çox güc istifadə edilməməsinin tərəfdarı idilər. Və erməni diasporu bu amildən çox ustalıqla yaralanaraq Birləşmiş Ştatlar siyasətçilərini qorxudur ki, növbəti güc istifadəsi Zəngəzurda olacaq. Bütün bunlardan istifadə edərək onlar Biden administrasiyasına təzyiq etdilər. Nəticədə 907-ci düzəlişin tətbiqi yenidən aktivləşir.
Bu daha çox simvolik şəkildə Erməni Milli Konqresinin təzyiqlərini qarşılamaq üçündür. Bir il sonra Birləşmiş Ştatlarda prezident seçkiləri olacaq. Güman ki, Joe Biden erməni lobbisinin dəstəyini itirməmək üçün 907-ci düzəlişin hüquqi qüvvəsini dayandırmayacaq. Lakin əgər seçkinin nəticəsinə görə Ağ Ev rəhbərliyi dəyişərsə, Vaşinqton Bakı ilə münasibətlərini yenidən nəzərdən keçirə bilər. Lakin hələ ki, iki ölkə arasında münasibətlərin gələcəyinin ötən həftə 81 yaşını qeyd edən Bidenin imzasından asılı olduğu görünür. Maska, tezliklə, ictimaiyyətdə.